Müəyyən meyvələr var ki, onları alıb kamerada saxlanılır, kameradan çıxır şaftalıya da. Ona görə də yəni qiymətlərində biraz fərqi var. Təxminən nə qədər? 50 qəpik. Kiloda bir 50 qəpik hələ ki fərqi var. Yəni get-gedə biraz da fərq olacaq, yəni baha olacaq. Bazarda qiymətlərdə artım müşahidə olunur. Təxminən bir həftə əvvəlki qiymətlərlə müqayisədə meyvə tərəvəz 10-15% bahalaşıb. Almalar 1 manat 50 qəpik, 2 manata var, 1.30-a var. Armud neçə? Armud 2 manata var, 2.30-a var, 1.50-yə var. Ucuz idi. İndi bizi də deyir, alıb vurublar kameraya, istərsəməz saç baha gəlir. Onlar baha verir, bizə məcbur 50 qəpik basır. Xiyar 50 qəpik, bunlar zirə xiyarları 2 manat. Qiymətlərdə dəyişiklik varmı bir həftə ərzində? Heç, uca artım var. Nə qədər təxminən? Təxminən 10-15 qəpik fərqi var. Ekspertlər belə hesab edir ki, dövlət büdcəsindən maliyyələşən təşkilatlarda çalışanların maaşlarının artımı ilə yanaşı, ölkə üzrə minimum əmək haqqının da 250 manata qaldırılması bazarlara təsirsiz ötüşmür. Bundan istifadə edən bəzi dəllallar bazarda qiymətləri süni şəkildə qaldırır. Süni qiymət artımına birinci növbədə iki cür bir yanaşma var. Biri zərurətdən doğan qiymət artımı, biri isə belə deyək ki, bazara belə deyək, səbəblərindən yəni, yaranan qiymət artımı. Təbii ki, bazarda qiymətin artma təsir edən amillərdən biri, yəni bu tələbin artmasının təsir edən amildir. Nədir? Əhalinin gəlirləridir. Yəni əhalinin gəlirləri artdığı zaman artıq belə deyək ki, tələb də artmağa başlayır. Təbii ki, çox vaxtı bəli, bu müəyyən bir xəbərlər ki, olur ki, məsələn, dövlət büdcəsindən maliyyələşən işçilərin əmək haqqı artırıldı və yaxud da məsələn, minimum əmək haqqı artdı. Bax, bu kimi siqnallar müəyyən belə deyək ki, bazarda artıq yəni belə bir xəbər formalaşdırır ki, artıq qiymət belə deyək ki, gəlirlər artırsa qiyməti bəzi məhsullarda artıra bilər. Adətən bu hansı məhsullarda olur? Əgər deyək ki, məsələn, minimum əmək haqqı artıbsa və ya da dövlət büdcəsindən maliyyələşən işçilərdə əmək haqqı artıbsa, burada daha çox belə deyim ki, qida məhsullarına da bu özünü göstərir. Müsahibim deyir ki, əslində belə qiymət artımı normaldır. Bu iqtisadi sabitliyin göstəricisidir. Sadəcə belə məqamda satıcılar arasında azad rəqabətin yaranmasına şərait yaratmaq lazımdır. Birinci növbədə yanaşmamız bu olmalıdır ki, biz bazar iqtisadiyyatı yaşayırıq. Bazar iqtisadiyyatında bu bir şəkildə qiymətin artması normal. Çünki həmişə sahibkar hər bir siqnala fikir verir. Ayrıca iqtisadi sabitlik, iqtisadiyyatda göstəricilər yaxşı olanda da qiymət artımı özü bir stimullaşdırıcı xarakter daşıyır. Çünki alıb gətsin, satsın. Bunun ən gözəl yollarından biri bazar iqtisadiyyatında rəqabətdir. Yəni biz bazara daha çox məhsulun çıxmasına, bazara daha çox satıcının olmasını, eyni məhsuldan çox satanların olmasını təşviq eləməliyik. Yəni biz bazara daha çox məhsul deyəndə, bazar çox vaxt belə fikir yaranır ki, bəli, bazarda bollaşmalı, bəli, burada kartofdur, soğandır, məsələn deyək ki, armuddur, bunun növü artmalıdır. Xeyr, biz bazarın bollaşması deyəndə bir kartof üzrə, bəlkə 20-30 satan olsun. Yəni, satanı artırmaq lazımdır. Azad İstihlakçılar Birliyinin sədri Eyyub Hüseynov da bəzi market, kafe və restoranlarda da fərqli süni qiymət artımının tətbiq olunduğunu deyir. Bizə gələn, yəni Azad İstihlakçılar Birliyinə gələn şikayətlərin analizi göstərir ki, süni qiymət artımı kimi xarakterizə olunan məsələlərdən biri marketin içərisində qiymətin aşağı göstərilməsi malın üzərində, çıxışda isə skaneri oxuyanda yüksək göstərilməsidir. Bax, bu süni qiymət artımı kimi xarakterizə oluna bilər və bu bütün Azərbaycan marketlərində geniş yayılmış məsələlərdən biridir. Eləcə də restoranlarda menyuda bir qiymət qoyurlar, lakin istehlakçı istehlak edib qurtarandan sonra ondan yuxarı pul tələb edirlər. Mal istehlak olunub. Bax, bunu süni qiymət artırımı demək olar. Süni qiymət artımı məsələsinə ölkə başçısı İlham Əliyev də keçirdiyi müşavirələrdə dəfələrlə toxunub və bu sahədə ciddi tədbirlərin görüləcəyini vurgulayıb. Baxmayaraq ki, inflyasiya aşağı səviyyədədir, ancaq bəzi hallarda süni qiymət artımı da müşahidə olunur və bu məsələ ilə bağlı müvafiq qurumlar ciddi məşğul olmalıdırlar. Mənə məlumat verilən kimi dərhal göstərişlər verilir, yəni istehlak bazarına daim nəzarət olmalıdır. Çünki burada kartel sövdələşmələri də istisna deyil və əlbəttə ki, biz süni qiymət artımına yol verə bilmərik. Çox ciddi nəzarət mexanizmi olmalıdır və bu sahə daim diqqət mərkəzində.
olmalıdır. Odur ki, prezidentin birbaşa nəzarətində olan süni qiymət artımına qol qoyan şəxslər yaxşı olar ki, vaxtında özlərini qiymətdən salmasınlar. Sonra bazarda qiymət dəyişsə də, həmin şəxslər haqqında verilən qərarlar dəyişməyəcək.